Xoş gördük. Dəyərlilər Azərbaycanlılar, hörmətli Azad Səs kanalının izləyiciləri, Meydan kanalının, Meydan Azərbaycan kanalının rəhbəri Məhəmməd Mirzəli ilə yaxın yarım saat müddətində Azərbaycanda son durumları, seçki ilə bağlı və fevral inqilabı ilə bağlı son məsələləri müzakirə edəcək və yeni xəbərlər var. İlham Əliyevin yeni quyruqları bu günləri 18 dekabr 2023-cü ildə ortaya çıxdı. Yeni quyruqlar kimlərdir? Gudrat Həsənquliyev və Razi Nurullayev. Başqa bir partiya sədri, Ümid partiyasının sədri İqbal Ağazadə də seçki ilə bağlı bəyanatını açıqlayıbdır. Hamsına toxunacağıq. İlham Əliyevin quyruqları kimdir və mühacirət qüvvələri mövcud ölməyibdi, örməyəcək və Azərbaycan xalqını dirildəcək proseslər qarşısındadır. Fevral ayında hazırlaşın. Məhəmməd Mirzəli ilə Məhəmməd bə salamlayıram sizi. Salamlayıram Tural bə, hər vaxtınız xeyir olsun. Dəyərlilər izləyicilər, xahiş edirəm ki, yayımımızı bəyənin, paylaşın, daha çox insan izləsin. Biz dünənləri 17 dekabr tarixində veriliş təşkil etdik və mühacir dostlarımızla İlqar Haciyev və Teymur İminbəyli ilə birgə müzakirələr etdik və bu sadəcə bunlardan ibarət deyil biz bunlardan mühacirət qüvvələr üçümüzdən ibarət deyil. Əlbəttə ki, başqa insanlar da var və bu insanlar azad sözün qarşıdakı günlərində, canlı yayımlarında olacaqdır. Fevrala kimi böyük bir e, böyük bir qüvvəni biz toplayacağıq və əlbəttə ki, Azərbaycandakılarla bərabər. Azərbaycanda gerçək müxalifət bildiklərimiz seçkiyə getmədilər. Hansı e, çaxtdırım. İcazənizlə Məhəmməd bəy. Dünənləri canlı efrimizdə mən məlumatı verdim ki, Azərbaycan Xalq Çapaş partiyası seçkiyə getmir, iştirak etməməklə, boykot etməklə bağlı qərar verdilər. Müsavat partiyası da elə və eyni zamanda onu da bildirdim ki, ADER partiyası həbsdə olan Qubadbadoğlunun rəhbəri olduğu partiyada e, bu seçkilərdə iştirak etməyəcəkdir e, və Qubadbadoğlu da namizədliyini irəli verməyəcəkdir. Əslində Qubadbadoğludan aldığım bu mənim bu məlumatları idi. O, yəni də həbsxanadan gələn məlumatlar idi və bunu belə dedim, amma mənə e, bu verilişdən sonra ADER partiyasının idarə heyətindən ə e, zəng etdilər, danışdıraldılar, bildirdilər ki, bizim partiyanın hələlik heç bir qərarı yoxdur. Sadəcə biz ölkədəki seçki durumunu e, analiz etdik və seçkiyə qiymət verdik, amma seçkidə iştirak edib etməməklə bağlı hələlik qərarımız yoxdur. Yaxın 1-2 gündə olacaqdır. Qubadibad oğluun da e, özünün də e, konkret qərarı yoxdur bir iki günə onlar açıqlayacaqlar. Yəni bunu mən istədim ki, düzəliş eləyim, amma mən yəni təxmin edirəm və bilirəm ki, Quba dəbdəoğlu seçkidə iştirak etməyəcək, sadəcə ADER partiyasının rəhbərliyinin bu yəni dediklərini ə e, mən istədim ki, izləyicilərə də bildirəm. Əziz həmvətənlərim, e, əsas məsələlərdən biri Yeni Azərbaycan Partiyasının Məhəmməd bə siz də izlədiniz, bir neçə gün öncə bir e, konfransı keçirildi seçkilərlə bağlı. Çox e, bu seçkidə ümumiyyətlə İlham Əliyevin namizədliyinin irəli sürülməsinə kimi hətta bir evdə, ailədə Yəni prezident ailəsində İlham Əliyev və Mehrəban Əliyeva arasında əməlli başçı dava gedirmiş. Yəni hətta Mehrəban Əliyeva bu son 1 2 3 həftədir bildirilib ki, bu seçkiyə qədər çünki onlar ailədə bunu müzakirə edirdilər ki, elan etsin. Bir yerdə yaşamırdılar. İlham Əliyev və Mehrəban Əliyeva bir yerdə bir evdə yaşamırdılar. Son bir 3 həftədir. İndi yəni bu mühafizə xidmətindən ə e, verilən məlumatlar da, dayanıbdı. Yəni seçkinin təxminən ayının 10-una kimi bir məlumat aldım mən və onu da xatırladım. E, bildiyiniz kimi həm azad sözə, həm bizim mühacirət qüvvələrinə e, Azərbaycan prezidentinin təhlükəsizlik və mühafizə xidmətindən məlumatlar verilirdi. Azərbaycanda heç yerdə verilməyən məlumatlar prezident ailəsindən bizə sızdırılırdı. Hardan? Prezidentin təhlükəsizlik xidmətindən. Məmməd bəy, sizinlə danışmışıq bunu və ümumiyyətlə bizim o oradan kanallarımız eynidir. Mühafizə xidmətindən, mühafizə xidmətində inqilabı bir dəyişikliklər ediblər. Bəylər Əyyubov, Bəylər Əyyubov formal olaraq yerində qalıbdı. Bəylər Əyyubova kimi olan sastavın xeyr bir hissəsi ya dəyişdirilibdi, ya da seçkindən sonra dəyişdirilmə prosesi gedəcəkdir. Ona görə, yəni çünki bu məlumatları həm də bizə bildirirdilər. Əlqaraş İlham Əliyev, Mehrəman Əliyeva bir aya yaxındır ki, ümumiyyətlə bir yerdə deyibdilər. Sadəcə İlham Əliyevin namizədliyi artıq irəli sürənə kimi Yeni Azərbaycan Partiyası, Mehrəman Əliyeva Paşaevlər üzərində hələ də qalıb gələ bildiyi üçün, çünki Yeni Azərbaycan Partiyası bu keçmişin quldurları və Ə, yəni Heydər Əliyevdən qalma Naxçıvan klanının hamısı demək olar əksəriyyəti üzüydü. Mehrman Əliyev yapın nə qədər paşa evləşdirməyə çalışsa da bunu bacarmadı. Mən indi sizə ə, bir videondu göstərəcəm. Ə, Məhəmməd bəy bunu siz də gördünüz və bəzi izləyicilərimiz gördü ə, ki, Hacbala Abutalbov yapı ümumiyyətlə quranlardan yadınızda da hələ Heydər Əliyevi hakimiyyətə gətirmək üçün yaş hətte var idi də 65 yaşı Azərbaycan konstitusiyasında qayda var idi, qanun var idi ki, 65 yaşdan yuxarı e, prezidentliyə namizəd ola bilməz. Onun bu qa qanunu qarşı çıxıb, protesto edən qüvvələrin Azadlıq meydanında mitinqini görmüşdünüz yəqin ki. Hacbalı Əbduləbov təşkil eləmişdi. Onun da elə çıxışını orada e, var idi. Mən indi e, yayın boruda onu da göstərə bilərəm. Yapın qurucularındandır, İlham Əliyevə gətirənlərindəndir, Heydər Əliyevə gətirənlərindəndir və o onu yapın iclasından qovublar, aməlli başdı. Yəni o hisli vəziyyətdə çıxıbdı. Çünki Paşaevlər və yapın iclası, baxın, Azərbaycan Xalq Cəfəsi Partiyasının qurultayı açıq keçirildi. İndi gizli e, səs vermə və ya da nəsə olduysa onlardan bilmirəm, müzakirə bu normaldır. Gizli müzakirələr də ola bilər. Amma Yeni Azərbaycan Partiyasında siz bu boyda partiya deyirlər, 700 minlik böyük bir konfrans keçirirlər, seçkilərlə bağlı gizli keçirirlər. Yalnız cəmiyyətə ə, məlumat verilir ki, belə bir konfrans keçirildi. İçəridən müzakirələrdən heç birimizin xəbəri olmadı. Çünki orada davalar da gedilmiş, həmçinin Paşayevlərlə Yeni Azərbaycan Partiyasının qoca qurtları arasında Mehrman Əliyeva son ana qədər 7 dekabra kimi rəsmi səviyyədə, yəni siyasi müstəvidə özünün namizədliyini qoymaq üçün, qoymaq üçün vuroşurdu. Amma yəni yapçılar qoca qurtlardır da Məhəmməd bilirsən, yəni bilirlər ki, Məhərman Əliyev də bir gəlsə, prezident də yənamızda olsa və yap da onu birincisi dəstəkləməyəcəkdi və ikincisi də ki, ə, yəni bunlar ə, xalq qol olacaqdı. Xalq onu qovacaq. Də Baxın, də, mən bir şey rahat etmək istəyirəm. Bir mən bu videonu göstərdim. <laughs> Bax bir şeydi. Məhərman Əliyevanın ə, media komandası Hacbalı Əbduləbovu əməllə başdı, biabr eliyiblər. Yapın qran fransından çıxır. Hazırda nə işlənməş bu təşkilatın? Azərbaycan, dan hazırda hal-hazırda müddətdədir. Hər hansı bir fəaliyyətiniz var? Yəni qaçmış halda. Buyur Mehmet, fikirlərini bildir. İzləyicilərdən xahiş edirəm, yənimizi bəyin paylaşım daha çox insan izləsin. Yenə İlham Əliyevin quyruqları, yeni quyruqları peydaya çıxdı, ortaya çıxdı. Onlardan danışacağıq. Həmçinin buyurun. Qobad Temir, e, Mehrban Əliyeva hətta 2019-cu ildə prezidentdi hazırlayışırdı. Yəni zaten e, olar istədilər ki, daha əvvəlcədən ölkədə növbələkənə prezent seçkilər keçilsin və Mehrban Əliyeva hakimiyyətə gəlsin. O cəhətdən, məsəl üçün Mehrban Əliyeva haqqında danışan insanları susturmağa çalışırdılar, hətta 2019-cu ildə Mehrban Əliyeva haqqında danışan insanları məşqinləşdirməyə çalışırdılar, onlara təkliflər edirdilər ki, məsəl İlham Əliyev dedilər, söyə bilərsən, problem yoxdur. Amma Mehrban xanımə dəymək üçün, ki, o prezident gəlir. Alman Avropadakı bloqerlərdən də Avropadov. Avropadakı bloqerlər də ki, ciddi işlənmə məşğul olan insanlar təbii ki, bunu deyirdilər. O ciddi işlərdən biri ilə məşğul olan mən idim. Şəxsən mədəni o idi ki, Mehriban xanıma dəymə, nə edirsə edəcinlər. Çünki dedim niyə də nə səbət nə dedi ki, o prezident gəlir. Yəni ki bir yaxın bir neçə ərzinə dedil Nöbeldən janap prinsess ilə gəcəcək və o prezident olacaq. Xanım birinci xanım prezident olacaq, ona dəymək olmaz. Zəhəttən olurputasiyasını öldürmək olmaz. Zaten İnham Əliyev deyir, söylüb-söylübdir, olurputadı. Söylüb, yəni səviyyədən evet. düşüb, olurputasiyası ölüb, amma mehriban xanımadə dəymək olmaz. Yəni mən işləvədir ki, bu günələ sizin əfə vəsitasını açıqlamaq istəyirəm. Və siz az öncədə dediniz ki, Mehriban Əliyev ilə İnham Əliyevin bir yerdə yaşanması. Zaten təradə bunlar formal olaraq, yəni ad ə, altında bunlar bir yerdə yaşayırlar. Yəni mənim aldığım ən son məlumat deyir ki, Mərhəman Əliyeva hər gün səhər səhərləşə gələndə İlham Əliyevlə öpüşüb görüşürlər. Necəsən, nə var, nə yox, keyfin necə halın. Hətta bu bir neçə xarici ölkə səfərlərinin, xarici ölkə xarici işlər nazirinin qarşısında da olub. Mən tam detalları detallı məlumat vermək istəmirəm, amma sadəcə bildirmək istəyirəm ki, əminlə deməyisəm ki, xarici ölkə səfərlərinin, xarici ölkə ə, Rəhbərliyin qarşısına da bu hadisə baş verir. Mehriban Əliyeva səhər səhər işə gəlib ilk öncə Mehriban Əliyeva gəlir, səfirlə səfirlə və ya həm də xarici işlər nazirindən görüşür, xarici ölkənin xarici təh nazirindən. Daha sonra İlham Əliyev gəlir xarici işlər nazirinə görüşmək əvəzinə ilk öncə Mehriban Əliyeva ilə görüşür. Təsəvvür edə bilərsiniz. Yəni bu o, yəni, o deməkdir ki, bunlar bir yerdə qalmırlar. Bir otaqda yəni 100%-nı yəni, yəni, bu məlumatım 100% məlumatdır, 100% bu. Yəni bu Eşlərin elə mən Münixdə bu hadisə eyni zamanda Almaniyada təkrarlanmışdı. Mən indi üzr istəmirəm sözünü kəsirəm amma yenə yəni bu məqamla bağlı olduğu üçün deyirəm. Münixdə olmuşdu. İlham Əliyev və Mehrban Əliyeva Münixə birgə gəlmişdi Azərbaycandan və həmin oteldə olan orada azərbaycanlılar da olmuşdu. İlham Əliyevlə görüşə gəlməyə çalışmışdılar. Oradan uzaqlaşdırmışdılar. Yəni əslində belə deyək də yataqlığa yetmişdilər, amma uzaqlaşdırmışlar onları. Görüşmə imkan verməmişdilər. Uzaqdan görmüşdülər. Və o Mehrman Əliyeva, İlham Əliyev Onlar ayrı yerlərdən gəlib və orada e, yəni uzaqdan yollar görsənirlər və mühafizə xidmətindən də belə məlumatlar verilir ki, məs indi bunu siz dediniz, mən o vaxtı diqqətimi çəkməmişdim e, ki, mənə bu məlumat verildik ki, Münixdə bu İlham Əliyev sanki ayrı otaqdan gəlir, bu ayrı otaqdan gəlir. Bunlar xarici yəni Münixinə belə Almaniyaya gələndə, xariciyə belə gedəndə ayrı-ayrı yerlərdə yatırlar, e, gecəliklər və gəlirlər, sonra səhər görüşürlər, e, cəmaətə on, onların elə gəlir bu bunu cəmiyyətə yəni, təsir etmir. Bunların, bunların bir-birinə qarşı nifrəti var. Məsələn, Paşayevlər zətnən çoxdan istirdilər ki, hakimiyyət ələ olsunlar, amma e, tam olaraq ələ ala bilmirdilər. Görürsünüz, məsələn, son illərdə kadr dəyişikliyi e, kimin üzərində gedir? Əliyevlərdən e, Əliyevlərlənin alınır, verilir Paşayevlərə. Sökar kimə verildi? Paşayevlərə. Daxili İşlər Naziri kimdə idi? Demək olar ki, Paşayevlər də Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat Orxan Sultanovun hətta Mehriban Əliyevlə ilə yaxın bir əliyətdə ə e, yaxın əlaqələri var. Mərbən Əliyev onu əvvəllər İngiltərədə e, səfir kimi fəaliyyət göstərir, beləcə səfir yardımçısı kimi. Daha sonra Də. səfir yardımçısı kimi, daha sonra yəni rütbəsi yavaş-yavaş böyür və gənc xarici kəşfiyyətin rəhbəri olur. Yəni bu baxım Yəni, xırda bir şey deyil də, yəni burada dəstək olmalıdı. Mehriban komandasıdır və Mehriban mən bilirəm sən, siz hansı ə, şəxsləri deyirsiniz ki, demişdilər ki, ə, Mehriban Əliyev haqqında danışma, hansı şəbəkədir. Məsələn Orxan Sultanın və DTX-a gedib bağlı olan və bunlar da görsənirlər ki, Mehriban Əliyev ilə bir yerdə işləyirlər. Mən əvvəllər də deməmişdim ki, DTX rəisi Əli Nağıyə Mehriban Paşaevlərin artıq şillə vuranı olubdu. Buyurun. Və bu, bu bundan əlavə olaraq ə, Orxan Sultanın vəzifəyə gətirilməsi və yaxud da digərləyi və Və fəticə verilsin sizə Orxan Sultanovun artıq yaxın ətrafı da ə, qor qoruma altında aldı. Məsələn, Adnan Rəhməzsadə oğru idi, həbs olunmasına az qalmışdı. Bilirsiniz ki, öz nəqablı işdən çıxarıldı. Bizim sizin bizim danışığımızdan sonra anar əzadən birin qırdılar. Adnan Rəhməzsadə çatdı növbə. Və Orxan Əliyev Orxan Sultanovun üzr istəyirəm. Orxan Sultanovun sinif yoldaşı olduğuna görə o mühafizə altında aldı. Və bu gündən paşa evlərinin belə deyək, hətta avtoqadaşanların bir halına gəldi. Abdan Əhmədzadə bu Messi ilə şəkil çəkdirən odur, soxarın oğrudur. İndojnu görək şə adam adlandırır, amma neçə illər 16-17 və yaxın soxardan oğurluq edib, Azərbaycan xalqının neftini dünya bazarına görə çıxartma adı ilə çırpışdırıblar, milyardlarla dövlər və indi bu günlərdə öz əxlasız xanımı ilə şərlər çəkdirir, videolar çəkdirir. Adamda heç sonaca bir az utaran sifət lazımdır, bir az qızların sifəti lazımdır. Normalda paşa evlər klanının ətrafında bu qədər səviyyəsiz insanlar yığılmır. Mən stepmaninlə deyirəm. Səviyyəliyyə, namus səviyyəsi sadəcə göstərmirlər səviyyəsizliklərini. Bu qədər da, yəni bu qədər də yəni, özlərini pintustan aşağı vəziyə salmırlar. Yəni Amadlı Rəhmanzadə paşa evləri belə deyək də o üzlərini açıp göstərən cəmiyyətə. Mərhuman əvə demək istəyirəm ki, bəli, adına şərəyət yaradan daha da sizin sifətinizi açsın qoysun ortaya, şərəsiz sifətinizi, əxlaqsız sifətinizi. Və bax bu Bura. Mən yeni qoşulan izləyicilərdən xahiş edirəm, yayımızı bəyənin, paylaşın, daha çox insansanız dəsin. Bu haqqda mən qısat örtülü danışmışam, amma ki, madam tarixi bir verliş yaranıbdı və fürsət ortaya çıxıbdı. Bunu elə izləyicilərə bildirirəm. İnham Əliyevlə Mehrman Əliyevanın ümumiyyətlə 35-37 ildən çoxdur ki, yəni münasibətləri sadəcə ee wi çağız və rəsmi səviyyədəndir və hətta 87-ci ildə mən bir tarixi xatırladım bu Sovet DTX ee yəni boyunduruq siyasətinin bir nümayəndəsidir. E, Heydər Əliyev 87-ci ildən sonra ee Sovetdə politburoda uzaqlaşdırıldıqdan sonra vəzifəsi əlindən alınır, e, heç kim olur. O zaman Azerbaycan'da biznes sahibi olan, otel sahibi olan bir oteli var imiş. Abşeron Oteli. Arif Paşayev, Mehrman Aliyev'in atası. O Ə, qızını gəlir götürür Heydər Əliyevin evindən İlham Əliyevdən və bəhanələr eləyir ki, İlham Əliyev əyaşlıqla məşğuldur, nə bilim qumarla məşğuldur, e, içki düşkünüdür, qadınlarla, yüngül qadınlarla oturub durur və bunları bəhə indi nə kimi görmürdün sən bunu Arif Paşaev? Sadəcə susurdun niyə? Çünki Heydər Əliyev hələ o vaxta kimi Sovetdə bir vəzifədə idi. Bunları bəhanə eləyir və qızını götürür, aparır. Təxminən 8 ay, 9 ay 1-ə yaxın, ümumiyyətlə 1-ə yaxın e, Mehrman Əliyeva, İlham Əliyevlə bərabər olmur. Heç aralarında heç bir münasibət də olmur. Mehrman Əliyeva öz işində, öz kifində, öz həyatında, öz əyləncəsində, e, İlham Əliyevdə yenə həmişəki vəziyyətində. Və e, burada sonra e, Heydər Əliyev, Heydər Əliyev Yəni boşatdırıbdı, qeyri-rəsmi boş. Mən hələ bilmirəm ki, bəlkə də rəsmi boşanmışdılar, sonra e, yenidən, yəni hansısa, amma bunların hansısız ki, kiminsə şəxsiyyət vəsqafını, bunların hansısı e, pasportunu filanını görə bilmirəm. Halbuki bunların özlərinə İlham Əliyevin hər Rusiyə vətəndaşlığı qalıbdı. Yəni bunu onun ən yaxın dostları, qrup Maskva universitetindəki qrup yoldaşları deyirlər ki, bu burada Moskva pasportunu daşıyırdı. Bu bilmək olmaz ki, kimdir. Əlqərəs. Yəni Mehrman Əliyev ilə o vaxtdan ayrılmışdılar bunlar. Sadəcə Heydər Əliyevin artıq Azərbaycanla qayıdıb 88-89-cu illər bu hadisələr olanda və qayıdıb Azərbaycanın hakimiyyəti ələ keçirmək planları ortaya çıxanda Arif Paşayev artıq bunlar qoşulaşdılar, yenidən güya barışdırdılar və Hətta o vaxtda 90-cı illərin əvvəllərində bunların ortaq siyasəti ol, yəni olmasına baxmayaraq, Heydər Əliyevlə Arif Paşayev ən azından Heydər Əliyevin o ekstremist qüvvələri Azərbaycanın 20 yanvar qırğınının törədilməsindən rəvac verən o ə, Əli silahlılar və sair Azərbaycanın Bakıda təxribat törətməyə çalışan bir neçə nəfər olmuşdu. Sövbət xalq cəbhəsinin içərisinə sızdırılmış şəxslərdən gedir. Arif Paşayevin oteli olan Abşirin otelində onlar hazırlanırdı hamısı bular artıq yəni artıq ortaya çıxmış məsələlərdir. Yəni qaydıram ora. Bunlar hətta bunlar işbirliyi olanda oğlanla qızlara yenə də ayrı-ayrı öz keyflərində idilər. İlham Əliyev ə, Moskva və İstanbul praktika dəri gödəkçə alveriklə məşğul idi və sairdir. Güya Mehrman Əliyev hansısa tibb məsələsi ilə məşğul idi. Bilmirəm, hamısı, yəni demək istəyirəm ki, bunların əxlağı bu olubdur əsas həm vətənlərin və bu əxlaqın davamçısı kim olmuşdu? Məhərrəm Əliyev, Adil Əliyevin qardaşı, prezidentin köməkçisi, hansı kəndə dələdilər Belarusa ha bax eyni siyasəti etmişdi çünki bunlar Heydər Əliyevdən belə görmüşdür Arif Paşaevdən belə görmüşdülər öz qızını öz qızını Məhərrəm Əliyev daha doğrusu oğluna tapşırılmışdı ki Əli İnsanov Həpsolandan zaman öz e, şey onun qızısının boşasında. Bax belə həyanın sahibdirlər. Bunlarda ailə dəyərləri yoxdur. Nə prezidentdə, nə onun ətrafındakı nazirlərdə, nə də ki köməkçilərdə bunlarda ailə dəyərləri dəyərləri yoxdur. Nə oldu Ayilham Əliyev? Unutdunmu sən 37 il, 35, 37 il əvvəli 87, 88, 89, 90-cı illər. Bu illəri unutdunmu? Çox müzdən tarıx keçibdi. Arıpaşayevəsən, indi atam deyirsən, o vaxt səni radd eləmişdi. Üzr istəyirəm hamınızdan. Dəyərli dostlar, bunların iç üzünü biz açırıq, açacağıq və fevralda hazırlaşın, inqilabı hazırlaşın. Siyasi qüvvələr, mühacirət qüvvələri bir yerdədir, bir yerdə olacaqdır və Azərbaycanda bu inqilabı hərəkətə həyata keçirəcəkdir. Xalqım hazırlaşın, fevrala hazırlaşın. Bütün müxtəlif təbəqələrdən dindarlar və sayəlləri, mühacir qüvvələr buradadır və bütün məsuliyyəti özlərinə götürübdür və ə e, nə lazımsa hamısını edəcək və biz də üzərimizə kəfəni geyinib çıxmışıq. E, yəni Məhəmməd Mirzəlinin 2 dəfə bıçaqlanıbdı. Bir dəfəsində 17 dəfə bütün dünya bilir. Bütün dünya bilir. İlham Əliyevin özünə belə sual veriblər ki, Məhəmməd bıçaq, Məhəmməd Mirzəli, sizmı mi bıçaqlatmağa göndərmişdiniz bunu? Fransa'nın ən böyük kanalı France 24-ün jurnalisti İlham Əliyev belə məcbur olur o kanala Fransa, Ermənpərsdir deməyinə baxmayaraq, dünyanın ən məşhur kanallarındandır. Məcbur olur müsahibə verir və amma o müsahibədə 10-15 dəqiqəlik müsahibədə heç 10-15 dəqiqə çəkmir məncə. O müsahibədə Məhəmməd Mirzəlinin adını çəkir. Yəni Azərbaycan da kimləri çox adamımı bıçaqlayırlar indi? Çox adamımı indi öldürürlər. Bu son bir 5 ildə, 10 ildə kimləri öldürürlər? Yəni İlham Əliyevə belə açıq şəkildə rəqib olan şəxsləri kimləri öldürürlər? Heç kəsi Kimlə mən deyəndə, yəni bir neçə jurnalist doldurub, onlar İlham Əliyevə açıq bu şəkildə tənqid edən şəxslər deyillər, amma görürsüz Avropada kəfənimizi geyinib biz çıxırıq. Demək istədim odur ki, İlham Əliyev bizdən qorxmasaydı bura qədər gəlməzdilər və biz də ənimizə kəfəni geyinib çıxmışıq. Odur ki, biz bu mübarizənin ən başında dayanan şəxslərik. E Azərbaycan xalqı e bilməlidir ki, ümid hazırda yəni bizə qalıb. Bizim də ümidimiz Azərbaycan xalqına, təbii ki, iki tərəfli olmalıdı. Görürsünüz ki, yəni, məxfərifət seçkiyə getmədi. Mən müxalifəti mən bir tərəfdən qınıram, bir tərəfdən qınamıram. Çünki mən e, qınanız tərəfə odur ki, müxalifət cəhənnəm seçkiyə gedildi. Gələr xalqın daxilində biraz abı hava yaratmalı idi. Seçildən sonra məsəl üçün mitiklər edə bilərdi, seçkini tanımaya bilərdi. Zaten müxalifətin boykot etməsini heç bir dünya ölkəsi tanımır. Məsələn, Azərbaycan müxalifət deyir ki, biz seçkini boykot etdik. Məsələn deyirəm. Hansı bir Avropa ölkəsi barmağın qatısından, yəni Azərbaycanın barmağın qatısından desin ki, hansısa bir Avropa ölkəsi Fransa, Almaniya, Macaristan, nəb, Danimarka müxalifətin boykotunu tanıdı. Belə, şey Belə bir şey yoxdur. Belə bir şey yoxdur. Məsələn, hə, Belarusiyadan məsəl üçün hə, Belarusiyanın Bela bir qadın lideri var, dünən Avropada atlandı. Belə atlandı bu Avropada. Avropa ölkələrindən heç biri Belarusiyanın prezident seçkilərini tanımadı. Məhsulun pedalını belə, belə, belə tanımıram, amma Xanomun prezident tanıdır. kimi tanıyırlar. Görüşü var. O da kim kimi tanıyır? Niyə Çünki gücü var? Çünki indiyədər nə Avropaya çıxış eləyib, Avropada əlaqələr qura bilib. Bizim müxalifət nə edə bilib? Mən o cəhətdən qınamıram. Bəzi şəxslərin pasportu yoxdur ki, xaricə çıxsın. Maşa düşürsüz. Bəzilərinin övladlarını həbsatıblar. Məsələn, Arif Haclı prezident prezidentliyə namizədliyini vermişdi. Övladına 30 il iş verəciklər. Məsələn deyirəm də. O cəhətdən övladının övladın nəzərə alır və prezident seçlərini ümüdsüzcə qatılıb prezidentliyə namizədliyini vermir. Məsələn Əli bəy, Əli bəyin neçə illəri pasportu yoxdur, gəlib burada heçə qura bilmir. Yəni Əli bəyin məsəl üçün bu gündən boyu boykot eləməsinə kim tanıyacaq? Yəni bu videodan sonra təbii ki, mən cəhpətçilər qınmayacaqlar. Amma qınasınlar. No, Yox, yəni, yəni, yəni özün Sural bəy, üzürəm, sözü tam deyirəm. Başa düşürsüz? Yəni mən əgər səfə həmişə çıxılar desinlər ki, Danimarka, Fransa Əli bəyin boykotunu tanıdı. Qura bilməm sizə əlaqələ, elə bilməmisiniz. Avropada e, kimlər gedir Avropa parlamentinə iştirak edir? Turalçılıqlı Məhəmməd Məzəli və ya da digərləri, Əhsat Məmmədov və ya digərlər. Elə deyilmi? Bəli, bizik e, Avropa parlamentinə çıxış üçün kimi çağırırlar? Məhəmməd Məzəlinin turalçılığı. Amma gerçəklik bundan ibarətdir. Niyə əlaqə qurmağa çalışır? Özümüzü bu e, tankın qarşısında atırıq. İlham Əliyev e, Tural bəy e, Avropaya gələndə kim qarşısına çıxdı? 3 nəfər, 4 nəfər. Kimindir? Başqa heçəsə çıxmadı. Həmmə çağırdı. Yəni Belçikaya neçə dəfə gəldi, Brüsseldə. Sən idin, mən idim, Ərşat Əhmədov idi. Və bu kim gəldi? Heç kəs gəlmədi. Nə sıla çalışırdıq. Hamı qaşdı. Hətta həmin gün axşam bizə zəng edib, "Hardasınız? Nə işlə məşğulsunuz?" deyib yerimizi öyrənməyə çalışan insanlar var idi. Bilirsiniz də, dralbəsiz bu. Yəni Azərbaycan müxalifətinin Avropadakı siması da budur, daxildəki siması da budur. Başa düşürsüz. O cəhətdən deyirəm ki, boykotun heç bir mənası yoxdur. Səsçiyə getməyin heç bir mənası yoxdur. Başa düşürəm güçsüzsünüz. Amma bu vaxtlarda proses yaratmağı, xalqa səfərbər etməyi, inqilabə çağırışlar etməyi, Azərbaycanda inqilabət çağırışları etmək mümkün deyilsə, bunu biz üzərimizə götürmüşük də. Yəni ən böyük şeylərlə biz cəzalandırılmırıq, ölümlə, bir də ki, cinayət işaşmaqla da. Bizə cinayətçilər baş buraxılıbdan içində nə cinayətçi açıblar. Nəyə görə sən hakimiyyətə ələ keçirməyə çalışırsan Az Azərbaycanıncı hakimiyyəti öldürməyə çalışmırlar, öldürürlər o, Məhəmməd də. Məhəmməd Mürzəmniçə dəfə bıçaqlayıblar. Mənə adamlar göndəriblər. Mən 5 be ildə, 6 ildir mən qaçaq vəziyyətində yaşayıram mən. Yəni ə, bu başka şəkildə. Başka bə bəli. Vaxtlı mediaplər bunu Heçcə. Yəni bu miqrasiyətdə olanlara eləyirlər də və Tixanovski-ni biz misal gətirdik, miqrasiyət. O da ki, miqrasiyətdədir Tixanovski Belarusiyanın namizədə olmuş, orada ölkədən qaça bilməyş. O Tixanovski necə dünyada əlaqələr qura bilər? Çünki xaricə qaçıb, çünki o miqrasiyətdədir. Miqrasiyətdədir və Avropada Parlamentarlar üfüq Avropa Parlamentinin sədri ilə görüşür, nə bilim, dövlət başçıları ilə görüşür başqa ölkələrin. Artıq bu hökumət miqriqət hökumətini tanıyır. Avropa miqriqət hökumətini tanıyır. Avropa Belarusiya hökumətini tanımır və Putin gedər yetməz və artıq e Belarusiya prezidenti Lukaşenko da gedəcəkdi. Amma Putin gələr getməz, İlham Əliyev getməyəcək. Çünki bizim mühacirət hökumətimiz yoxdur. Çünki bizim mühacirət qüvvələrimiz yoxdur. Çünki biz hazırlaşa bilməmişik hələ o vaxtda kimi. Yəni də e, biz bunu ona görə prosesləri sürətləndiririk, sürətləndirmişik. İlham Əliyev bizi 1 ildən daha tez vaxt E, fırsət tanandı da bizə tanımadı, sadəcə özünə tanındı. Bizim 2 aylıq vaxtımız qaldı. Amma bu 2 ay, 3 ay, 5 ay bu proses davam edəcəkdir. İlham Əliyevin rəddi də nə kimi davam edəcəkdir, əziz həmmətənlərim. Mən e, Məhəmməd fikirlərini də öyrənməyə istəyirəm. E, deməli, dəyərlilər izləyicilər, xahiş edirəm, yalnız bənin paylaşın, daha çox insan örsəsin, çox vaxt qalmayıbdı bu yayımı biz qısa edirik. E, çünki ciddi işlər var və görüşlər olacaqdı az sonra bizim. E, deməli, bir, əvvəl Zahid Oruç deputat və evet. həmçinin o guya Sosial tədqiqatlar mərkəzinin rəhbəri Dilham Əliyev onu tədqiq etmişdi, rəhbər təyin etmişdi ki, bu vəzifəyə həm də dövlət vəzifəli şəxslərə, bu həm də deputatdır. İndi İlham Əliyevə rəqib kimi prezidentliyə namizədliyini veribdi. Həmçinin deyir ki, mən İlham Əliyevi dəstəkləyirəm. Bu nə təərrüf olan bir şeydir, bu bir. Və Zahid Oruç niyə görə yaratmışlar onun mərkəzini? Xüsusən, bu, yadındadır, Girin elə quluda axtarışlar verin, Zahid Oruç, nə bilim, miqrasiya, mənim adım yazın, Məhəmmədun adını yazın, məhəm yazın. Yəni birgə görün bizim haqqımızın nələr əvvəllər danışıbdı. Bunun mərkəz ne va bunun mərkəzinə maliyyələri milyonlarla ona görə ayırıblar ki, bizi izləsin. Səhərdən axşama kimi bizim verlişləri, videoları 0-cı saniyəsindən ta 1-60-cı dəqiqəsinin axırıncı saniyəsinə kimi izleyir və güya təhlil edir. Prezident aparatına raport verir, məruzə eləyir ki, burada falan-falan şeylər danışılır. İt kimi izləyir Zahid Oruç. Ə ondan sonra Fazil Mustafa haqqında danışdıq biz. O da prezidentliyə namizədliyini verdi. Və bu günləri artıq 18 dekabr tarixində Qüdrət Həsənquliyev, İlham Əliyevin başqa bir quyruğudur. O da satın alınmış, Azərbaycan xalq çəpəsindən satılmış, çıxmış bir şəxsdir və eyni zamanda Rəzan Nurullayev, o da Əli Kərimləninin müavinlərindən olubdu o da cəbhədən çatılmış adamlardandır və o hər ikisi bu günləri prezidentliyə namizədliyini irəli sürdülər. Amma İlham Əliyevin siyasətlərini dəstəkləyirlər. Bu absurd bir şeydir. Bu günləri başqa bir məlumat oldu. Ümid partiyası elan etdi, özünün bəyanatını verdi. İqbal Ağazadə açıqlama verdi. Mən indi açıqlama uzun bir yazı yazıbdı. İqbal Ağazadə amma onun yazısının əsas son hissəsini mən bildirim. Deməli İqbal Ağazadə deyir ki, ümumiyyətlə vurğuluyor İlham Əliyevin və Azərbaycanın apardığı bu Qarabağ müharibəsi və s. və ilaxır çox uğurlu işlərimiz oldu və s. V. Bu səbəbdən də bu seçkidə iştirak etməməyi qərarlaşdırırlar. Sonuncu cümləsi bu olur ki, bu işi uğurla sona çatdırması üçün başladığı işi uğurla sona çatdırması üçün seçkidə ideya və istəklərimizdən, şəxsi və partiya mənfəəyimizdən daha çox Azərbaycanımızı düşünərək Ali Başqamandan İlham Əliyevin namizədliyini dəstəkləyirik. Əslində yana da səf yoldur, bilmirəm, e, səmimidir, qeyri-səmimidir, də o öz işidir, Allah bilir, özü bilir. E, amma ki e, ən azından bu Qüdrət Həsənquliyevdən, Rəzan Nurullayevdən Ə, sonra bu ə, Zahid Oruşdan İlham Əliyevə daha çox yalqaqlanıb amma ki prezidentliyinin namizəd öz prezident deyə namizədliyini verməsi qeyri-səmimi görsənmir. Yəni <laughs> siz də bari belə deyin ki mən bari başdan İlham Əliyevi dəstəkləyirəm. Bu daha aburdur, daha həyalıdır. Yoxsa Zahid Oruş kimi vəsaitləri kimi də utanmazcasına indi nə şou yaradacaqlar? Qarşıda bizi ə, deməli ə, xüsusən də yanvar ayının ikinci yarısından sonra belə komediya xana gözləndən gözləyir Azərbaycanın həm televizyalarında həm sosial şəbəkələrində. Sən nə düşünürsən ümumiyyətlə Raba, bu namizədlər barədə? Mən fikrimcə İğbal bəylə ən düzgün eləyib. Yəni mənim düşüncəm bunlarla ibarətdir. Yəni ya, ya bu yataqlıq kimsə olmayacaq, adam yəni öz fikrini bildirib ki, yəni mənim fikrim bundan ibarətdir. Amma Zahid Orucu məsələsi çıxıb, ictimai televiziyada debatda İlham Əliyə qarşı nə deyəcəyi məncə maraqlıdır. Məsələn, nə deyəcək? Deyəcək ki, mən səs verin Səiham Əliyevdən qurtarım küsü, yəni Zahid oğlu özünü İlham Əliyevə bir rəqib görür. İqbal Ağazadə də səmimi cəhtdən deyir ki, mən özümü rəqib kimi görmürəm, amma imkanatım yoxdur ki, 1 faizə səs yığım. Başa düşürsüz? O cəhtdən çəkilib oturub bir yoxdur. Amma Rəza Nurullay, sən çıxıb efirdə nə deyirsən? Deyirsən ki, İlham Əliyev korrupsionerdir, övladlarına, xanımına, qızına milyardlıq müştəri alıb, İncitədə məni prezident etsin, mən onlara Azərbaycanın büdcəsinə geri ger qaytararam, yox. Məsələn, Süqvet Həsənquliyev, sən neçə illəri prezidentə namizəd verisən? Və çıxıb kimi dəstəkləyəcəksən orda? Yəni Bu bir birin qarşısında oturan da, yəni bunlar utanmazlar. Nə danışacaqlar orada? O, kim oturacaqlar? Deməli, Məmməd oğlu, cənab prezidentimizin uğur siyasəti, Qarabağ oradan gəldi. Ürək bir dəfəmiş çıxın deyin ki, cavab verəcək. Biz sizi dəstəkləyirik. Prezident, prezident seçkilərinə milyonluq manatlar ayrılıb. Yəni bunun e, çəkinin çıxardılması, bületenlərin hazırlanması, milyonluq belə, bunun milyardlarla çıxacaqlar. Yəni bu belədir. Belə ondan sonra həmin bunlar. Yəhəmi Əliyev özünü prezident elan etsə indi bu gündə Həmin ödəciyi ayrılan pulları da gənlərə, kasıpçılara, imkansızlara, əl olmayanlara verəyin. Həm inhaməli səbəb qazansın, həm də ki Rəzim Nurullayev və Zahid Orduzə ilə şey düşməsində yük düşməsin, yəni belə yüklənməsinlər. Sadəcə bunu demək istəyirəm, ayıbdır bir ləyaqətiniz olsun, bir şərəfiniz olsun, bir namusunuz olsun. Mən şey Rəzim Nurullayev yaxşıdan bilirəm. Mən həbs ondan da o vaxt 2014-cü ildə Əlkəndi partiyasında Məəni, mən haqqında yazılar yazırdım. Məhəmməd Mirzənin şücaətinə biz heyran olmuşuq. Onun kimi, nə bilim, vətənpərvər filan. Rəzəm oğulları və mənim də haqqında çıxıb ağzına danışır. Nə oldu Rəzəm? Keçən dəfə elə deyirdin, bu dəfə belə deyirsən. Başa düşürəm indi. Gördün ki, heç bir şey də bilmirsən. Yəni gəlmirsən, əldə etmirsən. Evim var, maşınım var, işim var, küçüm var. Problem yoxdur. Gəl, davam et cinə Rəzi müəllim. Buyur. Ə Bir iki məsələ var, biz verilişimizi sonlandıracağıq, amma çox mühüm məsələ var. E, mənə məlumatda göndərilir. Meksika-Amerika sərhəddində Azərbaycanlılar artıq bir-birinlə danlaşırlar, dava edirlər. Hə. Yəni də o qədər sərhəddə o qədər e, problemlər yaşanır. Bə Amerika Azərbaycan vətəndaşlarının sərhəddə nə iş var, nə işi var. Deməli, Amerika-Meksika ilə birləşdirən dəmir yol körpülərində hərəkət dayandırıbdı. Amerika, dəmir yol, yenə yani iki ölkə arasında dəmir yolu xətti var və Meksikadan Amerikaya yenə də qatarlar gedir. Dayandırıbdı. Niyə? Səbəb günü-gündən artan qanunsuz və qeyri-leqal miqrasiyadır. Cənubi Amerikalılardan sonra ən çox miqrasiya edənlər bilirsiniz kimlərdir? Cənubi Amerika, Amerikaya, elə bil ki, Amerika Birləşmiş Ştatlarının qonşuluğudur da. Ən çox gələn o olmalıdı, normaldır. Sonra bilirsiniz kimlərdir? Amerikanın düşmənləri bildi, Rusiya vətəndaşları, ikinci Türklərdir, üçüncü Özbəklərdir, 4-cü də məşhur olmuşdu, 4-cü Azərbaycanlılardır. Amerikaya qaçaqanlar, bir var ki, vizə alıb gedəsəm normal qaydada da, qaçaq gedirlər. İndi bilirsiniz necə gedirlər? Bəzi Azərbaycanlılar artıq Meksikaya getmirlər, gedə bilmirlər, çünki Meksika özü dayandırıbdı. 1-ci e, Meksika ilə Azərbaycan arasında bilmirəm ya vizə yoxdur deyəsən yoxdur deyil amma yoxsa varsa da yəni çox nəcis e, asanlaşdırılmış e, bir şeydir. Vizavar Tural bəy necə gəldilər? Gəldilər Avropaya, məsəl üçün ilk öncə Fransa da bir həftə qaldılar, Almaniyada qaldılar, sonra uçurlar məsəl üçün Kuba və Meksika yaxın bir yerlərdə deyəndə o İndi Meksika qəbul eləmir. Gedirlər hətta qalınmır. Gedirlər Kvatamalaya, nə bilim Qandorasa filanlara gedirlər ki, oradan şübhə yaratmasınlar ki, ya bunlar səyyahdılar, turistlər. Yəni İlham Əliyev ölkəni bu duruma salıbdır. Dəyərlilə həm vətənlərim. Yəni abuşa qaçaq ölümlə gedirlər. Ha? Yəni orada ölüm təhlükələri. Kartellər, Kartellər də var. Kartellər də orda. Orada kartellər də əlinizdə iPhone görsələr, sizi o iPhonea görə qülləyib öldürərlər. İlham Əliyev şərəfsizcəsinə, ləyaqətsizcəsinə Azərbaycan xalqının təhlükə altındadır. Və Azərbaycandan qaçan insanlar düşünmürlər ki, qaçıb gedirəm ha. Bəs Azərbaycan? Və sizlər də təbii ki, bəziləri burada yazacaqlar ki, sizə getmisiniz Avropaya. Amı biz sizi küttürmamışıq. Vicdanımız bunu el vermir. Azərbaycan xalqının neçə illərdir biz dəstəkləyirik. Azərbaycan xalqının problemlərini işıqlandırırıq. 2017-ci ildən siz mən Orduxan da çıxıb meydanda danışa. Heç yəcəsi yox idi və bu günlərdə artıq heç bir şey yoxdur. Yəni bir sözümüz qalmışıq. Kim var heç bir şey yoxdur. Oddualoğlu İlham Əliyevə üzünə qarşı çıxıb lehaqətsiz sən şərəflisən sən deyə neçə nəfər qalıb? Heç kəs. Var. Hamı qorxur. -qor mən vurduqdan sonra nərdə? Yəni so Məhəmməd Mirzəlidə, mənəm. Yəni sizin gördüklərinizdir. Adları çəkməyə də ehtiyac ola bilər, olmayaca bilər. Yəni məsəl üçün indi çoxları bəziləri onu bəyənmir deyir, söyüşdür. Qabil Məmmədovdur, Əşhad Məmmədovdur. E, Məsələn, e, xarici də Amerikada bir neçə nəfər var, kanallar var. Yəni Bizlərik də, bu bizlərik, bu prosesi davam edirən bizlər, inanın ki, biz olmasaq, mən yenə qeyd edirəm, biz olmasaq İlham Əliyev papağını göyə atar. İndi e, neçə milyon xərçitdi mən əvvəlcədən demişdim ki, mühacirət qüvvələri parçalamaq üçün. Parçalamaq üçün neçə milyon pul xərçitdi ki, çünki Azərbaycanda Azərbaycanda topla, tüfəklə, təzyiqlə parçalayır. İndi Azərbaycana heç kimə pul vermir. Məmməd Bey Azərbaycanda kimə sə pul vermir. Dəyənəyini qaldırır deyir, "Bu əzərəm, başını vuraram sənə ha." Başını vuraram, başını sənə əzərəm sənin. Bax belə ə, qolu zorbalıqla insanları bir-birinin üzünə durquzdurur, müxalifəti parçalır və s. Xarici də isə, xarici də isə kimə imkanı çatırsa pul verir. Çünki əzəb bilmir axı İlham Əliyevin nə hünäridir ki, Nə hünərini. İndi əvvəllər məsəl üçün Məhəmməd Mirzəlini bıçaqlamağa çalışırlardı. İndi gücləri çəkərmi, çatarmı? Bütün Fransa hökuməti dövlət olaraq İlham Əliyevi terrorist tanıyır. İlham Əliyev artıq bir, bir addım geri atmağa məcburdur. Yəni Polonda təkliflər olmurmu? Həmişə burada təkliflər olubdu da. İndi kimlərsə təklif olunur, götürür, vəsait çıxar, gedir. Amma ki, ortada olan bu adlarını çəkdiyim adamlardır. İlham Əliyevə və pazolublar və biz sona qədər davam edəcəyik. İlham Əliyev bu fevralda, fevralda tarixin zibilinə göndərəcək. Fevral ola bilər 1 həftə çəkər, bir neçə həftə çəkər, davam edəyər. Bu, bu inqilab heç bir ölkədə 1-2 günün içərisində olmayıbdı, 1 ayın içərisində də olmayıbdı. Çəkibdi biraz. Çünki 30 illik oturublar ha, bunların 30 illik bunların bir, e, bir, bir ağacın gövdəsi varsa, bir nə qədər də bunların kökləri var torpağın altında. Hamsını dartıb çıxaracaq. Qardaş, mən bir şey haç etməyə çıxıram. Mənə bəzilədilər ki, niyə söyürsən, filanırsan, bəs məkan? Mən söyürüş yaxşı, mən söyürüş dayandırım. Siz söyürüş söyüb nə edə bilmirsiniz? Bax, mən bu müxalifəti ümumi müxalifətə səslənmək istəyirəm. Mən söyürsəyəm, İlham Əliyev təsir də bilmişəm. İlham Əliyevi yandırıram, cızzağın çıxardıram. Söyürüş İlham Əliyev heç kəsin deyə bilmədiyi sözləri çıxıb deyir məxfər vasitəsilə, hə? Mən bunu özümü özümü qəhrəman kimi də bilirəm ki, bəli, mən qəhrəmanam. Qəhrəmanam onun üçün çünki İlham Əliyevsinin deyə bilmədiyini deyirəm. Siz, Sürüş şəmədə indi hamarı bir yaz təngidlətməni nə eldirmişsiniz indiyədən? 30 ildə eyni şeylər danışılır. 30 ildə eyni şeylər yazılır. Tofiq Yaqooblu həbs olunurdu. Neçə nəfər bir müxalifətçi birləşmə Tofiq Yaqooblu'nun azadlığa çıxmasına ötəri şəhərin mərkəzində mitin təşkil etdi. Və yoxdur, həmin adam mitinə gəlin oldumu? Təşkil olsa, həmin mitinə gəlin olmayacaq, heç kəs gəlməyəcək. Hamı öz qarnını güdür. Ya yəni, Tural bə dediyi kimi, 30 ildir ki bu, ha bu hakimiyyət kök salır. Polisdə, nə bilim, ədliyədə, səhiyyədə hər tərəfdə, müəllimlər, hər tərəfdə, məktəblərdə hər tərəfdə O cəhətdən bunlara kökündən vurmaq lazımdır. Bunların kök kök hissəsindən vurmaq lazımdır. Və bir şey çatdırmaq istəyirəm ki, Tural bəy, İlham Əliyev hakimiyyətə başa düşməsin ki, fevraldan sonra ola bilsin ki, İlham Əliyev qalıb gəldi, bu inqilab məsələləri yubandı, filandır, biz sağ qəturacağıq. Yox, Allah'a and olsun, deyirəm, son nəfəsimə qədər İlham Əliyevlə mübarizə aparacağam. İlham Əliyevə dediyim sözləri təcərrürləyəcəm 2031-ci ilə qədər. Problem yoxdur. Yaş da, ömür də, Ömürdə 2030-a getməyəcəm. Mən 2030-a yetməyəcəm. Ümid danışam. Yəni mən ümumi deyirəm ki, ila bunlar düşünürlər ki, 2030-da problem yoxdur. Mən o zaman 37 yaşım olacaq. Daha güclətli, daha ağzım kəsərli olacaq. Daha iyi, belə deyək də, o yaxşı sözlər ə, tapacaq, həll edəcək, qoşacaq. Gücləşəcəksən. İlham Əliyevin yaşısı 70-i keçəcəkdir. 72 70 keçəcək. İlham Əliyev ağlı itirəndə daha da mürləşəcəyəm. Daha da o zaman özümü artıq prezidentliyə namizə kimi hazırlayacağam. Məsələn, düşünürəm deputat kimi hazırlayacağam. Grip təslimə alacağım bu münasibətin bitirib daha savatlı bunlarla mübarizə aparacağam. Bu da savat mübarizə aparmaqdır. Gəlsin 3 tən deputat, 5 tən deputat, 125 tən deputat 30-un qabağında sındırım hamısını. Sözlə, haqla, haqq-əsaslıla. Yəni evini məsim nə ki biz burada oturmuşuq, danışırıq, biz boş-beş adamlar yox. Hamımızın işi var, Turalın öz işi var, mənim öz işim var və bir saat tapırıq, danışırıq niyə görə Azərbaycan xalqını maarifləndirmək üçün oturuq. Azərbaycan xalqına ruh vermək üçün oturuq. Azərbaycan xalqı deməkdir ki, Həməli gözü ilə görəndir, şərəfsizdir, biqriyyətdir. Biz onu sındıracağıq. Bizə ki ində qəsdindirmişik Avropada. Elə ki Fransa elində kanal deyir, həməvi sual verdilər. Sən mə öldürdürməyisən Məhəmməd. Gözləri bəraldı ki bu sual hardan gəldi. Bax mən Məhəmməd Mirzəli sındırıram onu. Tural sadıklısı sındırır onu. Və Azərbaycan xalqı cəsarətinizə yığın. Bu gözü ilə görənə qarşı mübarizə səsləyə məhmuz. Birlik olmalıyıq, bir yumruq kimi hamerin təpəsinin ortasına vurmalıyıq. O keçər, başı düşdə tökülür. O bığın yolmalıyıq. Və bunu yol edəcəyik biz Allahın köməyi ilə. İnşallah. <laughs> e, mühajirətdə olan, bizünlə ki verilişimizdə mühajirətdə olan e, qüvvələrin xalqın sadəcə fikrini öyrənmək üçün şəxslərin namizədliklərini biz sorğu kimi elan edəcəyik. Azad sözün e, sorğusunu gözləyin, yazı şəklində olacaq, video olmayacaqdır. Azad sözə baxarsınız, ictimai rəy bölməsində e, və yaxın bir neçə saatda onlar e, elan olunacaqdır. Aktiv olun. E, biz mərhələli şəkildə edəcək ya etməyəcək, müzakirə edəcək sadəcə pulları prezidentliyə namizəd Azərbaycan da heç bir müxalifət əgər irəli atılmadısa, xarışda kimin namizədliyini e, verməsini istəyərdiniz? bu haqqında sorğunuz olacaqdır. Aktiv iştirak eləyin. Yayımdan çıxmadan öncə yayımı bəyənin, paylaşın, daha çox insan izləsin. Çox xahiş edirəm və mən WhatsApp nömrələri ilə yaxın 1-2 gündə kontakta keçəcəm. Artıq biz kart ə, artıq işə başlayırıq. Artıq işə başlayırıq inqilab prosesinə. Salamat qalın Mehmet bəy, çox təşəkkür edirəm. Sağ ol.